xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zinqrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Sokar şəhid ailələri və qazilərə sahibkarlığa başlamaq üçün yardım edəcək. Azərbaycan Dövlət Neft Şirkəti və onun Cənubi Qafqaz Boru Kəməri üzrə tərəfdaşlarının maliyyələşdirdiyi Profarms layihəsi çərçivəsində vətəndaşları məlumatlandırmaq məqsədi ilə Ağdaş, Ucar və Yevlax rayonlarında 20 kənddə icma görüşləri təşkil olunub. Bu barədə Oxu24 KAMAZ Sokardan məlumat verilib. Məlumata görə Ağdaş, Ucar, Yevlax rayonlarında 20 kəndi və 200 fərdi fermer təsərrüfatını əhatə edən Profarms çərçivəsində şəhid ailələri, vətən müharibəsi qaziləri, ehtiyatda olan hərbiçilər, aztəminatlı ailələr və təqaüdçülərə mikro sahibkarlığa başlamaq üçün müxtəlif növ yardımlar göstəriləcək.